Əbəl fəzad gələcəkdə, Amək Dəvül Əbbaslı xətm idi. Eləyki, Əbi Əbdillah, Əbəl fəz cənazəsini tərk elədi, Gəldi xeymələrə, sözüm yox, çox rozə, çox şeir var, orada işim yox qalıbdi. Gəldi xeymələrə, nə cür gəlik, bir qədəm atıya yıxılay yerə. Qardaşıyır bax. Əlin qoyay belinə, bir də durey ayağa. Dönəy bir baxay nəhriyə əlqəmə. Əbəlbəzan dolar cavan ver, nənəmə səndən ayrıla bilməyə. Cinə gəlir xeymələrə, amma doluna bir beyt gərək buranı təryadı ilə, nalı ilə. Göz yaşında gəlməsə gərək həqqin əda eləyəsin. Gəldi xeymələrə, xeymələrə yetişəcəyin, hamıdan qabaq su cami əlində. O balaca bala, rüqəyə qaça qaça gəldi. Ya əbədə, məzlum baba, Əynə əmmi əl-əbbayas Baba bəs əmum əbəl fəzayanda qal Baba axı nənəm rubabanın yarın gözlü Axı dadaşım Əli Əskərə su qal vermişdi Mənə bax, vay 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 Qəyyə sən andasın əğz dedi, əmmağa halım yoxdur Amma bu beyti deyəm, ölsəm də ölmüşəm. Həqqinə dayla, ha. İmam sən gördü, bu uşağı nə cür qan eləsün. Gördü nə cür desə rüqəyyə, bağrı çatlar rüqəyyə, uşaqdır, səkdə elər, ölər. Fəqət çarəni bunda bildi fikirdir, diqqət elə. Tep qərusumi ərəb. Getdi Əbəlfəzin xeyməsinin sütunun bir dəfə çəhdi Xeymə yatdı Zeynəb dur deyə yadır Uşaqlar bilmədilər amma Zeynəb bildi nə var Bir sağa baxdı, bir sola baxdı Ay bacı qeyrəti çəkənlər Gördü naməhrəm yoxdu məcərin götürdü başından Saçların aldı əlinə Sen Məkər uca boylu, uzun qollu qardaşıma nə gəl? Sudan ver, sudan ver. Məxsusən ay nişanlılar, ay ay nişanlılar, nişanlılar. Bunu əzbərləyin o aşuradə ərbəyində oxuyun. Bu Kərbəla sözü deyə də burada oxudum. Dedi ki, Hüseyin, qardaşıma nə gəlib əbəl fəzmən olub. Eşidib süz, ağa buyurdu, izzətlə yanan şəmbüzü söndürdülə Zeynəb. Ümmidüz əbəl fəzmən öldürdülə Zeynəb. Dedi Hüseyin can, ağladı, ağladı. Dedi Hüseyin can, və cənazəni niyə gətirmək? Sübdən hər şəhidin Hər şəhidin başının üstünə gedibsən Özünlə cənazəsində gətiribsən Nəyə müntəzir, Zandula xanım Zəhraya, ya Zəhra Bir beyt deyəcəm, ömrüm var ya duva tusarlayacaqsan Hüseyin can, niyə cənazəni gətirmədün? Dedi bacı Andola cavan ölən nənəmə Elə yaxçı oldu gətirmədir Zeynəb təəccüm, necə yaxçı oldu? Dedi bacım cani, rüqəyyəm cani Andola nənəm Zəhraya, andola Əli Əkbərə Əbayə bükməli olsaydı, əbayə büküm gətirərdi Dəyani, dəyani kərim Əbəl fəzlər, sizin məsuliyyətiniz var Ay o, doğrədə, o axildə, çöldə səsmi işləyənlər Bacılar, qardaşlar, bacılar, nənələr, balalar, qardaşlar Məsuliyyətiniz var, ha Dedi bacı Andola cavan ölən nənəmə əbalıq da dördü Əbalıq olsaydı Əli Əkbər kimi əbə arasında gətirərdi Bacı yaxçı oldu Elə özü də məni anda verdi məni xeymiyə aparma Dedi necə üçün məni nigəran elədün Dedi bacı andola nənəmin canına Əgər gətirsəydim Bebelə orət uşaqdan bir nəfər salib qalmazdı
Əgər onu görseydiniz o halda bir üst salim kalmazdınız. Mənim də səbr imamətim bahis oldu diri kalmışam. Ömrümün 15 ildin o axanlıq eləyəm. 15 ilin çəkildəsin bir beytdə sizə satıyam. Va bir beytdə çəkildəsin. Dedi Hüseyn məni vətərnigaran elədim. Axı gör bacıya bu sözü demək olar. Zeynəbin ürəyi zərəvani qəlb getdi yuxarı ürəyi döni. Hüseyn məni niyə biləni kəram? Məgər Əbəlfəzin nə olubdi? Məgər Əbəlfəzin başında nə var? Məgər qardaşıma nə gəlib, nə vəzlədi sən belə deyinsən? Dedi bacı, elə sənə bir cümlə deyəm. Müsibətin axirin axı. Baxın buna, qəşək baxın buna. Dedi bacı, yadigarı yox ya Məktəbül Əbbasda, şayət də tikrar olmaya. Belə de. Dedi bacı, əsibdi badı xəzar. Dizi üstə eləş. Əsibdi badı xəzan. Əsibdi badı xəzan. Küllərim çəməndə salıb. Səbr elə. Əsibdi badı xəzan. Allah ölsəm bu rozə dilimdə razıyam. Bu rozəni deyəndə ölsəm razıyam. Əsibdi badı xəzan. Güllərim çəməndə solub. Əsibdi badı xəzan. Güllərim çəməndə solub. Zeynəb o uça gətdə əvvəl fəz. Rükəyə boydu olub. Əsibdi badı xəzan. Bu teşküzarı payımdı ya siz oğuyan. Güllərim çəməndə solub. Bu şehri özüm yazmışam. O ki dedim həvalə diyor. Olca gəddə bəlbə. Dügəyə boydaq olub. Elə bu halınla beyad edəstanı var idi əvvəl fəzəli qalxız göyə. Babəl vora. Babəl necə. Bu cəmin əlləri bu deyilə. Səsi bu deyilə. Eşk üzvə belədi. Babəl vora. Babəl vora. Bundan gözəl deyə bilərsən, babam necə? Şərməndədir yüzündən, Hüseyncə. Aaa!